Hörmətli tamaşaçılar, Magen David Azərbaycanın təşkilatçılığı ilə Monitoring TV-nin efirində növbəti vəkil saatında mən Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Səadət Vəliyeva sizi salamlayıram. Bu gün də studiyamızın qonağı var. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Sumqayıt Regional Vəkil Bürosunun vəkili Tamara xanım Zeynalova. Tamara xanım, təklifimizi qəbul edib gəldiyiniz üçün sizə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, hamınız həmişə bizə belə bir vəkillərə iradla müraciət edirsiniz ki, deyəsən vəkillərin sırf bildiyi bir mövzu var. Boşanma, aliment və yaxud da ailə münasibətlərindən irəli gələn mövzular. Lakin nəzərinizə çatdırım ki, bu gün həqiqətən də hamımızın həyatının bir parçası olan vergi və vergi hüququ barədə danışacağıq. Siz də belə bir gözəl mövzuda cəsarətli addım atdığınız üçün, yəni danışmağı qəbul etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Vergi hüququ nədir, vergi nədir? Xahiş edirəm ilk sualımız barədə tamaşaçılara məlumat verəsiniz. Səadət xanım, bir daha təşəkkür edirəm məni dəvət etdiyiniz üçün. Deməli, vergi hüququ və vergi hüququ, vergi münasibətlərinin, ümumiyyətlə vergilərin müəyyən edilməsi, onların əmələ gəlməsi, alınması, dəyişdirilməsi, ləğv edilməsi üzrə yaranan ictimai münasibətləri tənzimləyən maliyyə hüquq normalarının məcmusudur. Bu bizim vergi hüquq hissəsidir. Yəni hüquqi çərçivədə vergi hüququ nədir? Verginin özü nədir desək, bu barədə biraz geniş danışacağıq. Ümumiyyətlə verilişin gedişatı boyunca da çox maraqlı söhbətlərimiz olacaq. Deyiminin Benjamin Franklinə aid olduğu iddia edilən bir deyim var. Belə ki, orada deyilir ki, həyatda iki şeydən qaçmaq mümkün deyil, iki şeyə qaçılmazdır. Birincisi ölüm, digəri isə vergilərdir. Deməli, vergi dövlətin strukturunda çox önəmli bir institutdur. Belə ki, Konstitusiyamızın da 12-ci maddəsində qeyd olunmuşdur ki, dövlətin ali məqsədi nədir? Və dövlət həmin ali məqsədini həyata keçirmək üçün maliyyə təminatlarına malik olmalıdır ki, öz vətəndaşlarının, insan və vətəndaşların hüquqlarının, azadlıqlarının müdafiə edilməsi və onların rifahının belə deyək, təmin edilməsi məqsədi ilə maliyyə təminatına malik olmalıdır. Və vergi dövlətin maliyyə təminatının təmin edilməsi məqsədi ilədir. Bizim konstitusiyamızda vergi öhdəliklərimiz, vəzifələrimiz olan sırada göstərilmişdir. Hər kəsin, hər bir şəxsin şərtsiz qaydada tam və vaxtında vergiləri ödəmək kimi bir vəzifəsi vardır. Vergi məcəlləsinə biz nəzər saldıqda isə orada vergi məcəlləsinin 11-ci maddəsində verginin anlayışı qeyd olunmuşdur. Belə ki, orada qeyd olunur ki, vergi dövlət və bələdiyyələrin fəaliyyətinin maliyyə təminatı məqsədi ilə deməli, vergi ödəyicilərinin mülkiyyətində olan pul vəsaitlərinin özgənikləşdirilməsi şəklində, yəni dövlət büdcəsinə və bələdiyyə büdcəsinə məcburi şəkildə əvəzsiz formada köçürülən ödənişdir. Yəni, vergi dedikdə biz dövlətin və bələdiyyənin büdcəsinə köçürülən həmin ödənişləri nəzərdə tuturuq. İkinci sualımız belədir. Ümumiyyətlə, bizim qanunvericilikdə, yəni Azərbaycan Respublikasında hansı növ vergilər var? Deməli, bizim vergi sistemimizə nəzərə salsaq görərik ki, və vergi məcəlləsində bu öz əksini tapıb ki, 3 növ vergi vardır. Dövlət vergiləri, muxtar vergilər və yerli vergilər. Nədir bunlar? Dövlət vergiləri odur ki, Azərbaycan Respublikasının vergi məcəlləsi ilə müəyyən edilən və Azərbaycan Respublikasının bütün ərazisində tətbiqi nəzərdə tutulan vergi ödənişləridir. Məsələn, biz nəyi misal çəkə bilərik? Fiziki şəxslərə münasibətdə olan gəlir vergisi, hansı ki 14% təşkil edir. Hüquqi şəxslərə münasibətdə tətbiq edilən mənfəət vergisi, hansı ki 20% təşkil edir və ümumiyyətlə əlavə dəyər vergisi, hansı ki 18% təşkil edir. Bunlar dövlət vergilərdir. Digər vergi növünə keçək, muxtar vergilər hansılardır?
Muxtar vergilər dedikdə əslində biz elə dövlət vergilərindən yenidən danışacağıq. Sadəcə orada bir fərq var ki, muxtar vergilər Naxçıvan Muxtar Respublikasının ərazisində və Naxçıvan Muxtar Respublikasının qanunları ilə müəyyən edilən həmin ərazidə ödənilməsi nəzərdə tutulan vergilərdir. Eynən bayaq sadaladığım 3 növ vergi və daha çox təbii ki, vergi növü var. Mən sadəcə ən aktual, ən tanınmışları dedim. Həmin vergilər Naxçıvan Muxtar Respublikasının ərazisində ödənildiyi üçün muxtar vergilər hesab edilirlər. Üçüncü vergimiz dedik yerli vergilərdir. Adından da bəllidir ki, artıq bu bələdiyyə ilə bağlı olacaq. Yerli vergilər Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən edilir. Lakin bələdiyyə qərarlarına əsasən tətbiq edilir və bu bələdiyyə qərarlarına əsasən tətbiq edilən vergilərdə həmin bələdiyyə ərazisində ödənilməli olan vergilərdir. Məsələn, fiziki şəxslərə münasibətdə biz onu deyə bilərik ki, torpaq vergisi, əmlak vergisi, müəssisə və təşkilatlara münasibətdə isə yenidən mənfəət vergisini misal çəkə bilərik. Tamara xanım, bəs ümumiyyətlə vergi tutmanın hansı formaları var? Biz dedik ki, vergi dövlət büdcəsinə və bələdiyyə büdcəsinə dövlət vergi orqanları və bələdiyyə orqanları tərəfindən tutulan məcburi əvəzsiz ödənişdir. Bu vergi tutulmaları hansı formalarda həyata keçirilir? Qanunvericilik bunu 3 növdə fərqləndirir. Birincisi bilavasitə mənbədən olan tutulmalardır. İkincisi bəyannamə üzrə tutulmalar, üçüncüsü isə bildiriş üzrə tutulmalardır. Mən bunları ətraflı izah etmək istəyirəm. Deməli, bilavasitə mənbədən tutulma dedikdə, həmin mənbədə olan pul vəsaitlərindən hələ heç bir tutulma həyata keçirilmədən, sırf məbləğ nə qədərdirsə, ona münasibətdə olan tutulmalardan söhbət gedir. Yəni, bilavasitə mənbənin özündən, hələ o mənbədən heç bir yerə tutulma həyata keçirilmədən sırf həmin vergilər tutulur. Məsələn, gəlir vergisi. İşə götürən işçi münasibətlərində işçilərin deməli, əmək haqlarından 14%, həmçinin biz özümüzdə vətəndaşlarla hüquqi yardımla bağlı müqavilə bağlanan zaman həmin məbləğin 14%-ni dövlətin büdcəsinə gəlir vergisi kimi ödəyirik. Bu, bilavasitə mənbədən tutulan vergidir. Yəni, gəlir vergisi bunun bariz nümunələrindən biridir ki, bilavasitə mənbədən tutulur. Digər tutulma növü, biz dedik, bəyannamə üzrə tutulmadır. Nədir bu? Ümumiyyətlə, bəyannamə dedikdə biz sahibkarların, vergi ödəyicilərinin müəyyən bir dövr üçün özlərinin fəaliyyəti barədə olan hesabatları, statistik göstəricilərinə dair bəyannamədir. Öz fəaliyyətlərini bəyan etməsidir. Və sahibkarlar müəyyən bir dövr aralığı üçün öz fəaliyyətləri, həmin fəaliyyət dövründə əldə etdikləri gəlir barədə hesabat verirlər vergi orqanlarına. Və bu hesabatı verdiyi təqdirdə göstərir ki, bu dövr aralığında mənim bu qədər gəlirim olub və bu gəlirin 20%-i mənfəət vergisi kimi ödənilməlidir. Yəni, bu, bəyannamə üzrə müəyyən edilən gəlirin 20% məbləğində dövlət büdcəsinə ödənilən mənfəət vergisidir. Bu, yəni bəyannamə üzrə olan vergi tutmaya misaldır. Üçüncü növ dedik bildiriş üzrə. Bu zaman biz vergi orqanları və bələdiyyələr tərəfindən tutulma həyata keçirilir dedik axı. Həmin orqanların hesabladığı məbləğ üzrə həmin orqanların vətəndaşa, vergi ödəyicinə, fiziki şəxslərə, hüquqi şəxslərə təqdim etdiyi tədiyyə bildirişi əsasında olan vergi ödənişlərinin tutulma formasıdır. Tamara xanım, bəs vergi nəzarəti nədir? Xahiş edirəm bu barədə də məlumat verin. Biz ümumiyyətlə dedik ki, vergini hər bir şəxs, konstitusiyamızda qeyd olunub ki, vaxtında və tam formada icra etməlidir. Bu bizim vəzifələrimizdən biridir. Və həmin vəzifələrin yerinə yetirilməsinin nəzarəti vergi orqanları həyata keçirir. Belə ki, vergi orqanları vergi ödəyicilərinə və vergi tutma obyektlərinə münasibətdə vergilərin tam və vaxtında həyata keçirilməsi, yığılması məqsədi ilə həyata keçirilən bir nəzarət formasıdır və bu nəzarət formasını vergi orqanları nə cür həyata keçirir desək, vergi ödəyicilərinin və vergi tutma obyektlərinin uçotunun aparılması yolu ilə, daha sonra uçot məlumatları və hesabat məlumatlarının yoxlanılması, təhlil edilməsi yolu ilə vergi ödəyiciləri arasında və digər şəxslər arasında sorğuların həyata keçirilməsi, habelə vergi tutma obyektlərinə və yaxud da həmin sahibkarların olduğu ofislərə baxış keçirərək həmin nəzarəti həyata keçirirlər. Növbəti sualım belə olacaq. Kameral vergi yoxlaması, səyyar vergi yoxlaması, həmçinin operativ vergi nəzarəti
deyilən anlayışlar var. Xahiş edirəm bu barədə də danışın. Vergi yoxlamaları barədə danışanda 3 növ tədbirdən danışmalıyıq. Bunlardan birincisi kameralı vergi yoxlamasıdır. Digəri səyyar vergi yoxlaması və üçüncü növ tədbirimiz operativ vergi nəzarəti yoxlamasıdır. Kameralı vergi yoxlaması nədir? Bu zaman vergi orqanı vergi ödəyicisinin olduğu yerə getmədən özündə olan məlumatlara əsasən həyata keçirdiyi yoxlamadır. Belə ki, vergi ödəyiciləri barədə məlumatlar, sənədlər vergi orqanlarında olur və həmin sənədlər əsasında yoxlama həyata keçirilir. Vergi ödəyiciləri ümumiyyətlə öz bəyannamələrini, hesabat barədə arayışlarını vergi orqanlarına təqdim edirlər və təqdim etdikdən sonra qanunla müəyyən edilmiş müddət ərzində vergi yoxlaması, kameral vergi yoxlaması həyata keçirilir. Məsələn, gəlir və mənfəət vergisinə münasibətdə bəyannamə təqdim edildiyi tarixdən 60 iş günü müddət ərzində, digər bəyannamə və arayışlara münasibətdə 30 iş günü ərzində, xaricdən əldə edilən gəlirlərə münasibətdə isə bəyannamələrin təqdim edildiyi müddətdən 90 iş günü ərzində kameral vergi yoxlaması həyata keçirilir. Əgər vergi yoxlamaları nəticəsində aşkar edilsə ki, vergi yayınmaları vardır, vergi bəyannamələri düzgün göstərilməmişdir, hesabatlar düzgün, yəni məbləğlər düzgün göstərilməmişdir. Bu aşkar edildikdə artıq vergi orqanı tərəfindən deməli vergi hesablanmasına dair qərar qəbul edilir və bu qərar həmin vergi ödəyicinə 5 iş günü ərzində göndərilir. Həmin qərarda vergi ödəyicisinin həmin qərardan şikayət etmək hüququ, onun şikayət edilməsi qaydası da öz əksini tapır. Bu bizim kameral vergi yoxlamamızdır. Digər vergi yoxlamamız isə bizim səyyar vergi yoxlamasıdır. Səyyar vergi yoxlaması növbəti və növbədən kənar ola bilər. Və bu yoxlama zamanı sahibkarın ən çoxu son 3 illik fəaliyyəti dövrü nəzərə alınır və son 3 illik dövrü yoxlana bilər. Səyyar vergi yoxlaması zamanı adından da bəlli olduğu kimi yerlərə getməklə həyata keçirilən bir yoxlamadır. Belə ki, bu zaman vergi tutma obyektinə gəlinə bilər və yaxud da vergi ödəyicisinin ofisinə gəlinə bilər, müəyyən sənədlər tələb oluna bilər, hətta istehsal olunan məhsulun bir qismi əldə edilərək ekspertiza üçün aparıla bilər. Səyyar vergi yoxlaması nəticəsində akt tərtib edilir və həmin aktda vergi ödəyicisinin vergi məbləğindən yayınıbmı, yayınıbsa hansı məbləğdə yayınıb, həmin məlumatlar göstərilir. Digər tədbirimiz isə, yəni üçüncü tədbirimiz isə operativ vergi nəzarəti tədbiridir. Bu zaman vergi orqanı vergi ödəyicisini əvvəlcədən xəbərdar etmir, amma səyyar vergi yoxlaması zamanı əvvəlcədən xəbərdar edirdi. Ondan diqqətinizə çatdırım. Operativ vergi nəzarəti zamanı vergi orqanı vergi ödəyicisini əvvəlcədən xəbərdar etmir və qəfil reyd şəklində həyata keçirilən bir tədbir olur. Bu zaman deməli vergi məcəlləsinin 50-ci maddəsində sadalanmış hüquq pozuntuları vardır ki, həmin hüquq pozuntularının olub-olmaması müəyyən edilir. Yəni bu yoxlama tədbirinin məqsədi odur. Məsələn, həmin 50-ci maddədə sadalanan hüquq pozuntularından bir neçəsini diqqətinizə çatdırırım. Vergi orqanında uçota durmayan vergi ödəyicilərinin aşkar olunması və yaxud da fərqlənmə nişanı əldə etməyən vergi ödəyicilərinin aşkar olunması, bu məsələn həmin hüquq pozuntusunun növlərindən biridir. Digəri məsələn aksiz markaları ilə markalanmalı olan malların markalanmadan və yaxud da saxta markalarla markalanaraq belə deyək, satışın həyata keçirilməsi bu digər hüquq pozuntumuzdur. Digəri məsələn əmək müqaviləsi, işçi işə götürən münasibətlərində əmək müqaviləsi qanuni qüvvəyə minmədən işə götürən tərəfindən işçinin əməyə cəlb edilməsi halı, bu da növbəti hüquq pozuntumuzdur və yaxud da xüsusi razılıq tələb olunan fəaliyyət növləri vardır ki, lisenziya tələb olunur. Amma vergi yoxlaması nəticəsində aşkar edilir ki, bu fəaliyyət həyata keçirilir, amma burada xüsusi lisenziya yoxdur. Daha çox pozuntular təbii ki, məcəllədə əks olunur. Mən bir neçəsini diqqətinizə çatdırdım. Bu pozuntular aşkar edildikdə operativ vergi nəzarəti tədbiri nəticəsi olaraq hüquq pozuntusunun olması qeydə alınır və həmin vergi ödəyicisinə maliyyə sanksiyaları tətbiq edilir. Tamara xanım, çox maraqlı bir nüansa toxundunuz. Sadəcə mən hesab edirəm ki, o hansı hissəni nəzərinizə çatdırım. Yəqin ki, vəkil olaraq mən də çox rastlaşıram sizdə. Əmək müqaviləsi olmadan işçinin işə götürülməsi. Sadəcə mən burada hesab edirəm ki, tək işə götürənin təqsiri yoxdur. Həmçinin buna, yəni müqavilə olmadan işləməyə razılıq verən
vətəndaşın da günahı var. Bəli, nəzərə alsaq ki, işsiz adamdır. Əvvəlcədən bunun hüquqi nəticələrini fikirləşir ki, ev yox, tək işim olsun, müqaviləsiz olsa da olar. Sadəcə sonra müəyyən çətinliklərlə üzləşir. Dəfələrlə bizə də müraciət eləyirlər ki, işlədim bir müddət, 3 ay, 4 ay, sonda əmək haqqımı ala bilmədim. Təbii ki, burada sanksiyalar var, əmək müfəttişliyi də nəzarət edir. Ancaq mən buradan yəni vətəndaşlarımıza səslənmək istəyirəm ki, əgər qanun sonda istəyirlərsə qanunun işləməsini, özləri də əvvəlcədən qanuna riayət eləməlidirlər. İşə düzələndə mütləq əmək müqaviləsinin bağlanmasını tələb etməlidirlər. Gedirlər hardasa işləyirlər 3 ay, 5 ay və sonda özləri zərər çəkmiş vəziyyətinə düşürlər. Maddi, mənəvi müxtəlif sarsıntılar və biz onların müdafiəsini həyata keçirə bilmirik. Və təbii ki, keçirə də bilməyəcəyik. Çünki qanun sübut əsasında işləyir və bunu sübut etməkdə çətin olur. Ümumiyyətlə sonra işlədən şəxslər inkar eləyir ki, xeyr, ümumiyyətlə mən belə bir müqavilə, yəni işlətməmişəm, əmək münasibətinə girməmişəm. O nöqteyi nəzərdən, yəni vətəndaşlarımızı ayıq-sayıq olmağa və özləri qanuna riayət eləməyə çağırıram və həmin hissədə bu vergidən danışmışkən, bu vergidən yaymaq üçün daha bir maxinasiyaya əl atırlar. Əmək haqqını az göstərirlər. Məsələn, yenə sonda burada vətəndaş zərər çəkir. Niyə? Yenə də sonda işlədən, yəni işə götürən şəxs əmək müqaviləsində göstərdiyi məbləği ödəyir. Ancaq vətəndaş bizə müraciət edir ki, xeyr, mən əslində məsələn 500 manat məbləğində deyil, 1000 manat məbləğində işə götürülmüşdüm. Bunu da yəni biz köməklik edə bilmirik. Köməklik edə bilmirik biz bu hallarda. Xahiş edirəm bu barədə də vətəndaşlara bir çağırışda bulunasınız. Bizim dediyimiz kimi işə götürən işçi münasibətlərində əmək müqaviləsinin olması, rəsmi formada olması mütləqdir. Bu həm işə götürənə münasibətdə, həm də işçiyə münasibətdə çox vacibdir. Belə ki, işə götürənə münasibətdə əgər əmək müqaviləsi tərtib olunmursa və yaxud da adını bayaq çəkdiyimiz kimi əmək müqaviləsi qüvvəyə minmədən işçi əgər cəlb olunursa, bunun qanunverici nəzərdə tutulmuş məsuliyyəti vardır və şəxs, yəni həmin sanksiyada nə nəzərdə tutulubsa işə götürən həmin məsuliyyəti mütləq ki daşıyır. Bu işə götürənə münasibətdədir. İşçiyə münasibətdə isə siz dediyiniz kimi ola bilər ki, şəxs düşünür ki, işdir, işləyim, işə götürən bu cür tələb eləyir, mən onlarla razılaşam, tək işim olsun. Düzdür, razılaşa bilər. Amma əgər o münasibətlərin sonunda ona vəd verilən məbləğ verilmirsə, vəd verilən təminat həyata keçirilmirsə və həmin vətəndaş gəlib bizə vəkillərə müraciət etdiyi zaman ki, mənə əslində deyilmişdi bu qədər məbləğdə işə götürülürsə, amma bu qədər məbləğ ödənilir və yaxud da digər təminat tədbirlər həyata keçirilmirsə, biz həmin vətəndaşın hüquqlarını müdafiə edə bilmirik. Çünki məhkəməyə müraciət etmək üçün ümumiyyətlə həmin şəxsin subyektiv hüququ olmalıdır. Bəli. Həmin işçi əgər müqaviləsi yoxdursa, deməli həmin müqavilədən irəli gələn münasibətlərə görə məhkəməyə müraciət etməyə subyektiv hüququ yoxdur. Və subyektin hüququnun olmamağı məhkəməyə müraciəti məhdudlaşdırır. Yəni işimizə məhkəmədə mahiyyəti üzrə baxılmayacaq. Formal müraciət etsəm belə, lap icraata götürüldü iş. Heç bir mahiyyəti üzrə nəticə verilmir. Bəli, söhbət gedə bilmir bu halda. Mümkünsüz hesab edilir ki, yəni şəxsin subyektiv hüququ yoxdur. Bəli, iddiamız qalır. Bir də Tamara xanım, ümumiyyətlə ümidsiz borcların silinməsi deyə bir anlayış var vergidə. Xahiş edirəm bu barədə də vətəndaşlarımızı məlumatlandırasınız. Yaxşı, sağ olun xanım. Ümidsiz borclarla bağlı, əslində bu ümidsiz borclar mövzusu vergi ödəyicilərinin, sahibkarların belə deyək ən sevdiyi mövzulardan biridir. Çünki onların hüquqlarının müdafiəsi ilə bağlıdır. Onlara belə deyək sərf eləyir bu mövzu. Belə ki, vergi borcları, faizlər və maliyyə sanksiyaları vergi qanunvericiliyində nəzərdə tutulmuş bir neçə hallar vardır ki, həmin hallarda vergi orqanı tərəfindən silinir. Bu hallar hansılardır? Ümumiyyətlə, əvvəlcə mövzudan biraz kənara çıxıb bir şey də bildirmək istəyirəm ki, sahibkarlar mütləq hər hansısa bir işə başlamasından əvvəl məsləhətim odur ki, mütləq bir vergi mütəxəssisi ilə əlaqəyə keçməli, onunla məsləhətləşməlidir. Çünki ən adi bir
Misal deyim, sahibkar işə başlayır və düşünür ki, mən hələ işə başlayım. Bu işim qazancım olarsa, bəli. Bu işim olsa, tutsa, qazancım olsa, onda böyüyün açdıraram, yerli vergi orqanlarda qeydiyyatdan keçərəm. Əslində belə düşünür, amma o nəzərə almır ki, çünki vergini bilmir deyə, nəzərə almır ki, operativ vergi yoxlaması tədbiri həyata keçirilən zaman bu şəxsin vergi uçotu olmadan fəaliyyət göstərməsi aşkar ediləcək və maliyyə sanksiyası tətbiq ediləcək. Yəni şəxs onsuz da hələ qazanmayıb. Qabağa düşmək istəyəndə daha da dala düşəcək. Yəni olduğu qədər çox dala düşəcək. Ona görə də sahibkarlar mütləq hər hansısa bir işə başlamazdan əvvəl vergi mütəxəssisi ilə danışmalı, məsləhətləşməli. Onu gözləyə biləcəyi risklər nə olmalıdır, nələr ola bilər, onları danışmalıdır. Ümumiyyətlə qaydaları bilməlidir ki, prosedur olaraq nələrdən keçməlidir ki, tam qanuni şəkildə fəaliyyətə başlasın ki, özünü həmin bu vergi maliyyə sanksiyalarından qorumuş olsun. Düzdür, sahibkarlar buna dediyim kimi çox da əməl eləmir, amma nəticəsi çox ağır olur. Ümidsiz borclara gəldikdə, yenə sahibkarların belə deyək, işlədiyi şəxslər, vergi mütəxəssisi varsa, əgər onun yanında məsləhətləşirsə və yaxud da onun sahibkarın hüquqşünası varsa və onun işlərinə nəzarət edirsə, bu bizim sadaladığımız halları sahibkarın nəzərinə çatdırır və sahibkarı özünü belə deyək, o xərclərdən azad edə bilər. Nədir? Müəyyən borclar var ki, əslində o məhkəmə praktikasında da çox yayılıb, ümidsiz borc kimi silinir. Sahibkarlar bunu bildiyi təqdirdə onlara çox sərf edir. Yəni vergi məcəlləsində öz əksini tapıb hansı hallardır bu? Məsələn, birincisi odur ki, vergi öhdəlikləri üzrə müddət bitdikdə qanunvericiliklə nəzərdə tutulmuş müddətlər vardır. O müddətlər bitdikdən sonra vergi öhdəlikləri artıq qeyd oluna bilməz. Müddət ötübsə, deməli o borc artıq ümidsiz borcdur və silinməlidir. Digəri vergi öhdəlikləri qüvvədən düşdükdə. Bunu da dediyim kimi sahibkarların həmin hüququ yaxşı bilən əməkdaşları olduğu təqdirdə sahibkarlar təbii ki, qoruya bilirlər. Üçüncü isə odur ki, ümidsiz borclara münasibətdə vergi borcları, faizlər və maliyyə sanksiyalarına münasibətdə vergi orqanlarının xeyrinə olan iddialar təmin edilir məhkəmə tərəfindən və buna dair qərarlar çıxarılır. Amma o qərarlar qüvvəyə mindikdən sonra 5 il ərzində icra olunmursa, artıq o müddət, yəni 5 illik müddət ötürülübsə, həmin borclar da ümidsiz borc kimi silinməlidir. Yəni bu üç saydığımız hal olduğu təqdirdə və vergi ödəyicisi, sahibkar bunu bildiyi təqdirdə təbii ki, tələb edirsə əgər ümidsiz borc kimi silinir və bir də məhkəmə tərəfindən də müəyyən edilə bilər bu ki, deməli bu tutaq ki, borclar əslində digər əsaslara görə ümidsiz borcdur və silinməlidir. Bu zaman vergi ödəyici nə edir? Əgər o hesab edirsə ki, bu hallardan hər hansısa biri vardır və bu borc artıq ödəməli deyil, bunu hesab edirsə, vergi ödəyici əvvəlcə inzibati orqana, yəni vergi orqanına müraciət etməlidir. Vergi orqanı tərəfindən imtina, rəsmi formada imtina aldıqdan sonra artıq həmin ərazi üzrə inzibati məhkəməyə müraciət etməlidir vergi ödəyicisi və inzibati məhkəməyə müraciət edərək öhdəliyin icrası iddiası üzrə müraciətini bildirir və müvafiq belə deyək dövrlər ərzində olan həmin borcların hansı əsasdan ümidsiz borc kimi hesab edilməli olduğunu bildirərək onu məhkəmədən tələb edə bilər və dediyimiz kimi məcəllədə nəzərdə tutulan hallar varsa, yəni uğurlu iddialar olur və tərəfin həmin borcları silinir. Tamara xanım, bəs riskli vergi ödəyicilər barədə nə danışa bilərsiniz? Riskli vergi ödəyiciləri sualı ilə bağlı, deməli, vergi məcəlləsində göstərilmişdir ki, Nazirlər Kabinetinin müəyyən etdiyi risk meyarlarına cavab verən şəxslər riskli vergi ödəyicisi hesab edilir. Ümumiyyətlə şəxslərin, yəni vergi ödəyicilərinin riskli vergi ödəyicisi hesab edilməsi qaydalarını və şərtlərini Nazirlər Kabineti müəyyən edir. Amma onların tətbiqi ilə bağlı qərarları isə vergi orqanı həyata keçirir. Yəni o qərarları vergi orqanı qəbul edir. Nazirlər Kabinetinin 2020-ci il 28 iyul deməli tarixli 265 saylı qərarı ilə təsdiq edilmiş qayda və şərtləri vardır. Deməli vergi risk meyarları və vergi ödəyicinin risk meyarlarına birinə cavab verərək riskli vergi ödəyicisi hesab edilməsi, o siyahıya salınması və yaxud da siyahıdan çıxarılmasına dair qayda və şərtlər vardır. Həmin qayda və şərtlərdə deməli 3 hal öz əksini tapmışdır. Son dəyişiklikdən sonra bir sıra hallar belə deyək silindi və orada hal-hazırda 3 hal nəzərdə tutulub. Həmin hallardan 3 haldan ən azı birinə cavab verən vergi ödəyicisi riskli vergi ödəyicisi hesab
hesab ediləcəkdir. Və təbii ki, əgər vergi ödəyici riskli vergi ödəyici hesab edilirsə, onun barəsində belə deyək, tədbirlər, sanksiya tədbirləri görülür. O barədə də ətraflı məlumat verəcəm. Hansı hallardır ki, həmin hallar risk meyarları hesab edilir. Məsələn, birincisi biz ona misal göstərə bilərik ki, vergi ödəyicisi müəyyən bir xidmət iş təqdim edir və bu xidmətin işin həyata keçirilməsi üçün müəyyən iqtisadi resurslardan istifadə edilməlidir. Vergi ödəyici bu işi, xidməti təqdim edir. Amma yoxlama zamanı müəyyən edilir ki, vergi ödəyicisinin həmin işi təqdim edə bilməsi üçün iqtisadi resursları yoxdur. Məsələn, təsərrüfat obyekti yoxdur, anbarı yoxdur və yaxud da həmin işi təqdim edə biləcək işçi qüvvəsi yoxdur. Daha sonra material ehtiyatı, xammal ehtiyatı yoxdur və bu o deməkdir ki, əslində vergi ödəyicisi müəyyən bir işi təqdim edir. Amma aşkar şəkildə görünür ki, bu işi təqdim edə biləcək iqtisadi resursu yoxdur. Deməli, burada hər hansısa bir qayda pozuntusu var və bu qayda pozuntusuna yol verən vergi ödəyici riskli vergi ödəyici siyahısına daxil edilir. Növbəti meyar nədir? Deməli, elektron qayımı fakturalarda, malların alış aktında və gömrük bəyannamələrində alınan mallar bəyan edilir, göstərilir. Əgər vergi ödəyicisi həmin adını sadaladığım sənədlərdə göstərilməyən malı təqdim edirsə, deməli, alış mənbəyi bilinmir. Həmin malı təqdim edən vergi ödəyici də riskli vergi ödəyici hesab edilir. Digər üçüncü halı isə hansıdır? Deməli, əmtəsiz xidmətləri həyata keçirən vergi ödəyicilər nə deməkdir bu? Tutaq ki, vergi ödəyicisi müəyyən bir xidmətin həyata keçirilməsini rəsmiləşdirir. Məsələn, konsultasiya xidməti ola bilər bu və yaxud da digər bir xidmət ola bilər. Rəsmi formada müqavilə bağlanır, məlumatlar göstərilir ki, bu xidmət filan tutaq ki, hüquqi şəxs tərəfindən filan kəsə göstərilmişdir. Rəsmi formada görünür ki, belə bir xidmət var. Amma əmtəsizdir. Yəni, əslində belə bir xidmət yoxdur. Sadəcə rəsmiləşdirilib. Yəni, əmtəsi olmayan xidmətləri həyata keçirən şəxslər riskli vergi ödəyicilər hesab edilir və əgər vergi ödəyicisi bu saydığımız 3 haldan birinə yol veribsə və həmin siyahıya daxil edilirsə, həmin şəxs barəsində artıq vergi orqanı tərəfindən ciddi tədbirlər görülür. Belə ki, həmin hal barədə vergi orqanı tərəfindən qərar qəbul edilir. Daha sonra bu qərar, ümumiyyətlə bu hal vergi orqanının rəsmi səhifəsində elan edilir və həmin vergi ödəyicisinin növbəti həyata keçirmək istədiyi əməliyyatlarında, elektron qaymə fakturalarında və digər bütün göstəricilərdə bu şəxsin riskli vergi ödəyicisi olması öz əksini tapır. Və öz əksini tapırsa, artıq qarşı tərəf bunu bilir deməkdir və təbii ki, bildikdən sonra qarşı tərəf həmin alqı-satqıya mı deyək, həmin hüquq münasibətinə artıq girməyəcək. Və bu riskli vergi ödəyicisini gözləyən belə də ən ağır tədbirlərdən biridir ki, nəticələrdən biridir ki, o artıq işlərini həyata keçirə bilmir. Çünki qarşı tərəf bunu bildiyi təqdirdə həmin münasibətə girməyəcək. Bir də burada bir nüansı bildirmək istəyirəm. Məhkəmə təcrübəsində olan bir haldır bu. Bunu sahibkarların bilməyi çox önəmlidir. Əgər bildiyi təqdirdə hüquqlarını müdafiə edərək vergi orqanının onlara tətbiq etdiyi qərarlardan, hətta qanuna zidd qərarlardan deyərdim, özlərini qoruya bilər və həmin məbləği ödəməli deyirlər, ödəmirlər. Nədir bu? Misal üzərindən deyirəm, 2 vergi ödəyicisi var və onlar hər hansı bir hüquq münasibətinə girir. Məsələn, alqı-satqı münasibətinə girir. A şəxsi mal satır B şəxsinə. Alqı-satqı olduqdan sonrakı dövrdə hansı ki malı satan A şəxsi riskli vergi ödəyici siyahısına daxil edilir. B şəxsinin sonrakı dövrdə belə deyək, riskli vergi ödəyicisindən mal al baxı bu. Məsuliyyət daşıyırmı? Onu nə gözləyir? Əgər B şəxsi alqı-satqıya girən zaman, hüquq münasibətinə girən zaman həmin şəxsin, A şəxsinin riskli vergi ödəyicisi olduğunu bilirdisə, bəli, onu qanunla müəyyən edilmiş məsuliyyət gözləyir. Amma əgər münasibətdən sonra qarşı tərəf riskli vergi ödəyicisi hesab edilibsə, bu zaman B şəxsi heç bir məsuliyyət daşımır. Belə ki, o belə əsaslandırır ki, biz münasibətə girən zaman mənim malı aldığım vergi ödəyici riskli vergi ödəyicisi deyildi. Çünki o riskli vergi ödəyicisi olmuş olsaydı, bu 3 hal ki var, dediyimiz kimi onun barəsində qərar çıxarılmağı, vergi orqanının rəsmi səhifəsində elan edilməyi və ən əsas 3-cü faktor
kayıtdan qaçınılmır. Yəni o mütləq ki üzə çıxır. Münasibətə girən zaman bildiriş çıxır ki, o şəxs barəsində ki, bu şəxs riskli vergi ödəyicisidir. Yəni B şəxsi özünü necə qoruyur? O bildirir ki, biz münasibətə girən zaman A şəxsi riskli vergi ödəyicisi deyildi. Məndən sonra, mənlə olan münasibətdən sonra həmin ödəyicinin riskli vergi ödəyicisi olmasına mənə heç bir aidiyyəti yoxdur. Yəni o mənə ağırlaşdırıcı hal kimi tətbiq edilə bilməz. Bu adını çəkdiyim hüququnu bilən vergi ödəyiciləri ona tətbiq edilən maliyyə sanksiyasını qanuna zidd olduğunu iddia edərək məhkəmə qaydasında mübahisələndirə bilər və yəni həmin işi uğurlu şəkildə sonlandıra bilər. Tamara xanım, sonda sizə bir daha öz təşəkkürümü bildirirəm. İnşallah növbəti verilişlərdə yenə də görüşərik. Mənim üçün çox xoş olar inşallah. Hörmətli tamaşaçılar, sağ olun, salamat qalın. Özünüzü və hüquqlarınızı qoruyun.